Şərqi Anadolu fay xətti, yəni tektonik plitələrin qırılma xətti Bingöl-Karlova-dan başlayaraq Hatay-Saman Dağ-a qədər uzanır. Fay xəttinin eni 75 kilometr, uzunluğu isə 700 kilometrdir. Qeyd edək ki, 1939-cu ilin qışında Ərzincan'ı yerlə yeksan edən 7.9 bal gücündə zəlzələdən sonra Tokat-Niksar-a qədər olan fay xəttindəki enerji boşalmışdı. Fevralın 6-sında səhər saatlarında Pazarjıqda və Elbistanda baş verən 7.7 və 7.6 maqnitudalı zəlzələlər barədə isə Amerikalı seismoloq Chad Myers belə deyib. Epicenterdən çox mərkəz xəttindən danışırıq. Yer in səddi Nəhəng Ərəbistan və Avrasiya tektonik plitələrinin qovuşduğu 100 mil, yəni 160 kilometr uzunluğunda bir xətt boyunca sürüşdü. Bu 500 il ərzində yığılan enerjinin boşaldılması nəticəsində yaranan Son 100 ilin ən böyük zəlzələ fəlakətidir. Statun sonu. Danimarka və Qrənlandiyanın milli geoloji xidməti də açıqlama verib. Türkiyədə zəlzələ o qədər güclü olub ki, yeraltı təkənlar Danimarka və Qrənlandiyada da hiss olunub. Statun sonu. Təbii fəlakətdən sonra Türkiyənin fay xəritəsini hazırlayan komandada yer alan seismoloq professor Ali Koç Yiğit deyib ki, bu çox şiddətli zəlzələ olduğundan çıxan enerji axını əsas zəlzələnin mənbəyinə yaxın olan digər fayları da hərəkətə gətirib. Yəni zaman fərqi ilə eyni gündə yeraltı təkanlarla deyil, tətiklərlə gələn ayrı-ayrı zəlzələlər baş verib. Professor Koç Yiğit 7.7 bal gücündə ilk böyük zəlzələnin yaşandığı bölgə haqqında bunları deyib. Buradakı tox saylı fayın həm qollar ayrıldığı, həm kəsişdiyi, həm də qırılma xətlərinin 50-60 dərəcə əyildiyi, yəni hərəkətin birləşdiyi enerjinin 510 ilərində yığıldığı yerdir. 510 illik enerji yığılmasından danışırıq. Statun sonu Gələdək ki, bu zəlzələ 1999-cu il avqustun 17-sində baş vermiş şiddətli Mərmərə zəlzələsindən daha böyük və daha şiddətli olub. Yalnız Elbistan'da olan ikinci zəlzələ ilə bağlı mənzərəni nəzərdən keçirdikdə, Türkiyənin hansı qorxunç durumla üzləşdiyini təsəvvür etmək olar.